Salam əziz izləyicilər. Növbəti müştərimizin sifarişi əsasında belə bir şit yığmışıq. Deməli, şitimizdə köməkçi avtomatlardır. Paket avtomatik diferensial quraşdırmışıq. Baza qoruyucu elədir. Ondan sonra köməkçi avtomatlarımız paylanılır. Sual verə bilərsiniz, bu qədər avtomatı böyük işdə niyə yığmısan? Müştərimiz bu qaydada istədi ki, evində əlavə nəsə əlavələr ola bilsin, olacaq. Onları bura əlavə eləmək mümkün olsun. Bu qaydada yığmışıq. Bu hissədə torpaqlama xəttini çəkmək üçün daraq qoymuşam. Bu hissədə nolu bağlamaq üçün daraqdır. Bütün evin nol şnurları bura bağlanacaq. Burada deməli diferensial paket avtomatımız quraşdırılır. Bu nədən ibarətdir, özəlliyi nədir, onu sizə izah edeyim. Deməli, əziz izləyicilər, bu belə deyək də, insan faktorunu qoruyan bir avtomatdır. Yəni sızmanın qarşısını alır, qıtal qapanmada atır və xətti qoruyur, insanı tok vurmur. Burada quraşdırılan faza qoruyucu relay isə mən bunu 40 amper qoymuşam. 63 amperdə əsas girişə qoyduğum diferensial avtomatdır. İndi çoxları bəlkə bunu 63 də qoya bilər, ancaq mən belə məsəl gördüm ki, 40 amper olsun. Demək, burada bunun özəlliyi nədir? Əgər evdə gərginliyin həddi, yuxarı həddi, misal üçün qoyuruq 230 volt. 230-dan yuxarı qalxarsa avtomatik söndürür. Bir də aşağı 180-190 da qoya bilərsiniz siz. Mən həmişə 180 qoyuram, nastroykasını düzəldirəm onları. Tam hazır şəkildə müştəriyə təhvil verirəm. 180 voltdan aşağı düşərsə işığın gərginliyi avtomatik olaraq bütün evin işıqlarını söndürür. Və işıq normal qaydaya düşdükdən sonra 10 saniyə ərzində gözləyir və yenidən işığı bərpa edir, xətti açır. Bunları quraşdırsaq, bu baza qoruyucu relay evdə olan bütün elektronik əşyaları, misal üçün xaladenikdir, soyuducudur, belə deyək də, paltar yuyandır, mikrodalğalı sobadır, bunları qoruyur, yanmasına şərait yaratmır. İndi burada aktiv və pasiv zonalar qoyacağıq. Bir dənə burada bizdə çatmayan avtomatımız, smart avtomatdır, onu da birazdan gətirib çatdıracaqlar, onu da quraşdıracağım bu hissələrə. Burada hansıları desələr, mən avtomatların yerinə quraşdırıb, aktiv və pasiv zona kimi onları quraşdıracağım burada. Yəni, bu formada hazırdır müştərimizin avtomatları. Əgər istəyən olsa, əlaqə saxlaya bilər, səhifəmizdə nömrəmiz var. Keyfiyyətli şəkildə orijinal avtomatlarla hər birini yığıb təhvil verə bilərik. Qeyd edeyim ki, köməkçi avtomatlarımızın hər biri də Legrand avtomatlardır, tam orijinal avtomatlardır. Bunların da 25 il zəmanəti var. Diqqətiniz üçün təşəkkür edirəm. Zəhmət olmasa videonu izlədikdən sonra videomuzu bəyənərək kanalımıza abunə olaraq bizə dəstək ola bilərsiniz. Təşəkkür edirəm hər birinizə. Çox sağ olun.